Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle böyük smetanlı vatruşka piroğunun reseptini paylaşıram. Başlayaq hazırlama qaydasına. Əvvəl yoğurma qabına 150 gram süd, 70 gram qatı, 70 gram kereyağı, 1 bütöv 1 yumurta sarısı, 60 gram şeker tozu, 1 çay kaşığı quru maya əlavə edib biraz qarışdırıb, sonra üzərinə 400 gram un əlavə edib yumşaq bir xəmir hazırlayıram. Yumşaq, biraz da ələ yapışan xəmir alınmalıdır. Bu arada sizləri Fatma xanımın kanalı ilə tanış edim. Çox gözəl əl qabiliyyəti var, çox gözəl şirniyyatlar, yeməklər paylaşır. Kanalın linkini videonun alt bölümünə yerləşdirəcəm. Oradan basıb girə bilərsiniz. Xəmirin üzərinə örtüb, 1 saat qədər isti yerdə gözlədirəm. Xəmir hazır oldu. Süfrənin üzərinə boşaldıb, biraz havasını alıram. Gündələdiyim xəmiri pergament kağızının üzərinə yerləşdirib, batruşka forması verib, üzərinə örtüb, yarım saat qədər gözlədirəm. İçərisi üçün 350 gram smetanın üzərinə 150 gram şəkər tozu, 1 ədəd yumurta sarısı, 1 başqa vanilya əlavə edib biraz qarışdırdıqdan sonra üzərinə 2 dolu yemək qaşığı nişasta əlavə edib qarışdırıram ki, içərisindəki şəkər tam ərisin. Yarım saat keçdikdən sonra biraz da xəmirin orta hissəsinin havasını alıb, üzərinə hazırladığım içliyə əlavə edirəm. Üzərinə yumurta sarısı çəkib, əvvəlcədən 165 dərəcə qızdırdığım sobada bişirirəm. Vatruşka bişdi, hazır oldu. Bu şəkildə çox gözəl, hər tərəfi eyni şəkildə bişibdi. Biraz soyduqdan sonra üzərinə şəkər pudrası da səpirəm. Kəsib içərisində sizlərə göstərmək istəyirəm. Çox gözəl, pambıq kimi yumuşaq bir piro qalındı. Sizlərə də hazırlamanızı məsləhət görərdim. Bugünkü videom bu qədər. Əgər bəyəndinizsə, bəyən düyməsinə basmağı, kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.